15 sentyabr 1918-ci il. Bu tarix məmləkətimizin, müstəqil vətənimizin paytaxtı Bakının sözün həqiqi mənasında özümüzə qayıtdığı gündür. Bu elə bir şərəfli, elə bir şanlı tarixdir ki, onun tərifi sözlərə sığmır. İndi bizi 1918-ci ilin 15 sentyabrından 100 ildən də bir qədər artıq zaman ayırır. Bakı bu illər ərzində nələrə şahidlik etmədi? Nələr baş verdi, nələr dəyişdi? Dəyişməyən isə Azərbaycan-Türkiyə qardaşlığı, dostluğudur. Bugün bütün dünya görür ki, Türkiyə və Azərbaycan bir yerdədir. Bütün dünya görür ki, bizim sarsılmaz dostluğumuz, qardaşlığımız əbədidir. 100 il bundan əvvəl Nuru Paşanın Qafqaz İslam ordusunun və Azərbaycan Milli Ordusunun birgə əməliyyatı nəticəsində Bakı işğalçılardan azad edildi. Bugün siyasi arenada olduğu kimi 100 il əvvəl də bizimlə bərabər oldu Türkiyəli qardaşlarımız. Bakının işğaldan azad edilməsində General Şıxlınski və Nuru Paşanın komandanlığı altında birləşdi qüvvələrimiz. Azadlıq mücadiləsi Gəncədən Göyçaya, Göyçaydan Ağsuya, Ağsudan Şamaxıya, Şamaxıdan Salyana və ən nəhayət Bakıya çatdı. Və bu ordu bu azadlı mücadiləsində 1300 nəfərdən artıq şəhid verdi. Və bu ordu sentyabrın 15-də Bakını azad etməklə Bakı öz tarixində ilk dəfə olaraq bütün Azərbaycanın paytaxtına çevrildi. Yeni yaradılan milli ordumuz ona köməyə gələn Qafqaz İslam ordusu ilə Odlar yurdunun gələcək paytaxtını erməni daşnaqları və onlara dəstək olan imperialistlərin 40 min nəfərli ordusundan azad etdilər. Özü də çox az qüvvə ilə. Bizim oradakı ordu sayımız, verilən şey, yəni asker sayımız birkaç yüz bini geçmiyor. Karşımızdaki düşman daha kalabalık. Buna rağmen muvaffak olamadılar. Ordumuz muhtelif merhaleleri aştıktan sonra Bakü'ye girmiştir. Bu önemli bir bayram günüdür. Müşterek tarihimizin en canlı sayfasıdır. Həmin dönemde hadiselerin gelişi gösterdi ki, diplomatik yolla Bakını azad etmək mümkün değil. Yani hərb kaçınılmaz idi. Sentyabrın 14-dən 15-inə keçen gece 36 saatlik döyüş Bakının azad olunması ile neticelendi. Qafqaz İslam ordusu 2500 kilometr yol qət edərək Bakını milli ordumuzla birlikdə erməni bolşevik daşnaqlarından azad etdi. Həmin mübarizədə 10 minlərlə insan şəhidlik zirvəsinə yüksəldi. Onlardan 1350 nəfəri Osmanlı əsgəri idi. İndi həmin qəhrəman insanların xatirəsi Bakının mərkəzində salınan Türk şəhidliyində əbədləşib. Qazanılan zəfər həm də formalaşmaqda olan müstəqil ordumuzun ilk uğuru idi. Müsəlman Şərqinin ilk müstəqil dövlətinin köməyinə gələn Qafqaz İslam ordusu bu mübarizədən alnı açıq çıxdı. Hər zaman Azərbaycana özəl yaxınlıq duymuşdur dedəm və bütün ailə, buna Nuri Paşa və Halil Paşa da dahil. Çünki o kardeşlik duyguları demin də söylədiyim gibi çox önəmlidir və aynı hissetməkdədirlər. Bakının xilasında mühüm rol oynayan Qafqaz İslam ordusunun əsgərləri yerli əhalinin sevgisini qazanmışdılar. Təsadüfü deyil ki, köhnə bakılıların türk əsgərləri ilə bağlı nəsildən nəslə ötürülən mütləq bir tarixçəsi var. Nənəmin söhbətindən görə bir neçə türk zabiti də bu evdə qalırmış. Türk əsgərləri yığışıb gedərkən babam onlarla vidalaşma mərasiminə gedir və eyni zamanda orada Nuru Paşa ilə görüşür. Adından Nuru Paşa babamı tanımış olur. O da öz növbəsində mən sənin adını hələ Türkiyədə eşitmişdim. Sən sağ ol ki, mənim əsgərlərimə, mənim zabitlərimə bu cür xidmət göstərmişsən. Və qoy bu qəmə məndən sənə yadigar qalsın. İndi Azərbaycan müstəqil. Azad demokratik prinsiplər əsasında formalaşmış dövlətdir. Cənubi Qafqaz regionunda lider mövqədə olmaqla yanaşı dünyada öz sözünü deməyi bacarır. 44 günlük vətən müharibəsində ordumuzun qazandığı tarixi zəfər isə gücümüzə güc qatdı. 30 ildən çox erməni tapdağında qalan torpaqlarımızı məhz dəmir yumruq gücünə işğaldan azad edərək bütövləşdik. Bugün Nuri Paşanın, Enver Paşanın, Qafqaz İslam ordusunun yiğit nəfərlərinin ruhunun şad olduğu gündür. Bugün Azərbaycan şəhidlərinin sərdarı,
Mübariz İbrahimov'un ruhunun şad olduğu gündür. Bugün hepimiz için, tüm Türk dünyası için zafer ve gurur günüdür. Qədir bilən xalqımız 100 il əvvəl baş verənləri unutmur. Tarix yazmaq, tarix yaşatmaq qədər vacibdir. Yaşa Azərbaycan! Əntiqə Fərəcova, Yalçın Tahiroğlu, Elşad Heydərov, Qəhrəman Məmmədov, ASTV Xəbər.